Peyğəmbərlərimiz insan olub. Necə, necə? Peyğəmbər insan olub. Əlbəttə insan. Aha, peyğəmbərlər insan olub da. Niyə? Bəli, insan olmuşdur. Təbii insan olubdur peyğəmbərlərimiz. Əlbəttə ki, Allahın yaratdığı insan olub. Əlbəttə insan olub. Peyğəmbərlər, bildiyimə görə hə. Peyğəmbərlər insan. Məncə hə. Və insanlar səhv eləyə bilər? Ova, mütləq. Bəli, səhv insana məxsusu. Necə deyim, yedinka nətər deyiləri? İdeal insan yoxdur. Hamın səhvi var da. Hə, hər insan səhv olur. İnsanlar səhv eləyir, səhvsiz Allahdır. Amma insanlar o səhvlərini düzətməlidirlər, mütləq. Əlbəttə eləyə bilər. İnsanın səhvi, qulun səhvi böyükdür, Allahın səhvi yoxdur. Bəs peyğəmbərlər səhv eləyə bilər? Yox. Niyə? Çünki səhv eləyənlər mən bildiyimə görə, necə deyim? Səhv eləyənlər şeytanın şeyidir, əməllərdir. Amma peyğəmbərlər səhv eləməz, axı dinə qulluq eləyirlər onlar. Yəni, səhv eləyiblər? Səhv eləməyiblər, yox, niyə ki? Günahsızlar? Əlbəttə ki, günahsızlar. Bəli, eləyə bilər. Çünki 14 məsum var səhvsiz insan, 14 məsumlardır. Kimlərdir onlar? Onlar mən bu dəqiqə sizə hal-hazırda deyə bilmərəm. Peyğəmbərimiz səhv eləməyiblər ki, ona görə peyğəmbərdirlər. Peyğəmbər səhv eləsə, navina peyğəmbərlik adı verilməz onlara. Eləyə bilər, hər şey ola bilər. O da insandırsa, eləyə bilər. Mənə elə gəlir, onların səhvi olmayıb. Seçilmişlərdir, onlar Allah-u Teala tərəfindən seçiliblər. Tərəf keçdiyi üçün demirəm, ha, Məhəmməd Peyğəmbər tamamilə başqa bir şey. Bilmək olmuş ki, bu insandır, yoxsa Allahın verdiyi bir mələkdir. Niyə Allah mələk göndərmədi? Ona görə də Allah Quran-ı Kərimdə Peyğəmbərinə dedizdirir ki, de, məsələn, Kəhf surəsinin 18-ci surədə bilirik ki, 110-cu ayəsində qeyd edir ki, de, mən də sizin kimi bir insanam. Mənə vəhy olunur ki, sizin ilahınız tək olan Tanrıdır, deyə. Yəni, O da, Peyğəmbər də özü dəfələrlə bildirir. Məsələn, Fussilət surəsində də qeyd olunur ki, mən də sizin kimi bir insanam, mən də bir bəşərəm. Hətta başqa bir yerdə də qeyd edir hədislərində ki, mən də sizin kimi qara çörək yiyən bir qadının övladıyam. Yəni, Peyğəmbər insan olaraq özünü onlardan fərqləndirməyib. İnsanlar niyə mələk Peyğəmbər istəyirdilər? Çünki burada iki səbəb ola bilər. Birinci səbəb odur ki, ya insanlar o qədər insanlıqdan çıxmışdılar ki, insanın yaxşı bir insan olacağına ümid bəsləmirdilər və yaxud da bu bir bəhanə idi ki, göndərilişi ilə məsələn demək istəyirdilər ki, insan artıq bizə bir nümunə ola bilməz və yaxud da mələk gəlsin, biz bundan bəhanə gətirək ki, sən mələksən, sən bizim hisslərimizin nə olduğunu bilə bilməzsən. Məsələn, təsəvvür eləyin, bir yerdə oturmuşuq, söhbət edirik, biz yemək yeyirik və yaxud da su içirik, ancaq mələk nə yemir, nə içmir. Biz ailə həyatı qururuq, mələk nə ailə həyatı qurur, nə bir şey. Biz deyək ki, müəyyən ehtiyaclarımız var, mələyin elə bir ehtiyacı yoxdur. Bizim ailə problemimiz var, deyək ki, mələyin elə bir problemi yoxdur. Bizim deyək ki, ruzi qazanmaq anlayışımız var, mələyin elə bir çətinliyi yoxdur. Bəs bu çətinliyi, bu hissləri olmayan bir məxluq bizə necə nümunə ola bilər? Ona görə də Allah bizə həqiqətən bizim nümunə götürə biləcəyimiz insanları göndərir. Yəni, o insanlar səhvi ilə, düzü ilə, hər bir şey ilə nümunə olurlar. Çünki bir insan səhv eləyəndə o səhvdən hansı metodlarla aradan qaldırmağın yolunu da göstərir. Məsələn, deyək ki, bir peyğəmbər səhv elədi. Bu səhvdən sonra necə davranacağını, məsələn, deyək ki, həmin o elçilər, başqa insanlar bunu görürlər, onlar da elə bir səhv elədiyi zaman onu aradan qaldırırlar. Yəni, səhvsiz heç bir insan yoxdur. Peyğəmbər də daxil olmaqla. Səhvsiz olan ancaq və ancaq kimdir? Allahdır. Bu da çünki Quran-ı Kərimdə bunun şahidi ola bilərik. Məsələn, Quran-ı Kərimdə heç bir yerdə peyğəmbərlərin məsum olması ilə bağlı, peyğəmbərlərin günahsız olması ilə bağlı, peyğəmbərlərin səhvsiz olması ilə bağlı bircə dənə də ayə yoxdur. Peyğəmbərlər səhv eləyə bilərmi? Xeyr, yəqin ki, yox. Vallahi Məhəmməd peyğəmbər. Bizim peyğəmbərlərimiz var da. Sizcə onlar niyə göndərilib? Qorumaqdan örtü.
insanları, nə bilim, həyatda da nə deyim valla. Sizcə onlar səhv eləyə bilərmi? Xeyr. Peyğəmbərlər Allaha yaxın olan bir, yəni ya Allahın yəni göndərdiyi elçilərdir. Yəni onlar hər müsəlman aləminə gəlib, həm də xristiyan aləminə gəlir. İsa peyğəmbər, məsələn, Qurban əleyhissalam, Həzrəti Məhəmməd yəni müsəlman aləminə göndərilən peyğəmbərdir. Belə bu qədər. Sizcə onlar niyə göndərilib? İnsanları uyarmaq üçün, insanlara yəni xəbər göndərmək üçün, Allahın varlığını danmasınlar, Allahın Qurbanım yaratdıqlarına şükür eləsinlər. Yəni hər bir şey buna görə. Peyğəmbəri Allahın sözünü bizə çatdırmasın gəlmiş şəxslərə sayılır. Düşünürəm ki, elədir. Yəni ki, öz içərində həqiqi tapmış, Allaha qovuşmuş insanlar bizə həqiqətləri çatdırmaq üçün göndərilmiş deməyək var olan insanlardır. Sizcə onlar səhv eləyə bilərmi? İnsan əlbəttə ki, səhv edər. Onlar insanlar səhv edə bilərlər. Peyğəmbərlər kimlərdir? Bizim inandığımız adamlardır onlar da. Sizcə onlar niyə göndərilib? Allah tərəfindən göndərilib, insanlara bilgi versinlər, necə yəni. Sizcə peyğəmbərlər səhv eləyə bilərmi? Yox, onlar səhv edə bilməz. İnsan elə bilə olar yox. Peyğəmbərlər bizim Məhəmməd peyğəmbər sonra. Sizcə onlar niyə göndərilib? Yaxşı işlər üçün də, insanlara yaxşı, düzgün yol göstərmək üçün. Sizcə onlar səhv edə bilərmi yəni peyğəmbərlər? Yox. Çoxluq düşünür ki, peyğəmbərlər səhv edə bilməzlər. Bəs bu ictimai rəy hardan formalaşıb? Yəni bilirsiniz necədir? Tək burada yox. İnanın siz məscidə də getsəniz, orada da sorğu keçirsəniz, orada olanların da 99% eyni fikri söyləyəcək. Çünki biz, bilirsiniz necə, peyğəmbərlərə həqiqətən söhbətimin əvvəlində də qeyd elədiyim kimi, fövqəl bəşər, insan üstü, bəşər üstü bir məxluq olaraq təsəvvür eləmişik. Təsəvvürləyin, mən özüm belə mədrəsə həyatı oxumuşam, yəni bu universitet illərindən, ilahiyyat kollecindən əvvəl. Orada oxuyanda da bizə bilirsiniz nəyi öyrədirdilər. Peyğəmbərin danışarkən burada danışdığı sözü 100 minlərlə insan olsa da mikrofonsuz hər kəsin eşidə biləcəyini qeyd edirdilər. Biz belə böyümüşük, belə oxumuşuq, belə öyrənmişik. Ondan sonra deyirdilər ki, bizə, məsələn, Peyğəmbər insanların içində olduğu zaman 10 minlərlə də insan olsa, Peyğəmbər dərhal o bilinir, hiss olunurdu ki, Peyğəmbər oradadır. Təsəvvürləyin, bundan başqa bizə öyrədilirdi ki, Peyğəmbərin heç bir zaman kölgəsi olmaz. Bizə öyrədilirdi ki, Peyğəmbərin nə dırnağı uzanar, nə də saçı uzanar. Yanlış fikirlər idi bunlar. Bizə öyrədilirdi ki, Peyğəmbərlər heç bir zaman səhv eləməz. Bizə öyrədilirdi ki, Peyğəmbərlərin, məsələn, heç bir zaman milçək də olsa, ağcaqanad da olsa onlara qunmaz. Onların qanı, məsələn, bizə öyrədilirdi ki, yəni bütün bunlar bizə öyrədilənlər hamısını, mən bugün öyrənmişəm ki, bunların hamısı səhv imiş. Yəni Peyğəmbər də insan imiş. Məsələn, məşhur alimlərdən biri var İmam Suyuti. Məsələn, onun Səyisun Nəbi deyilən bir kitabı var. Peyğəmbərin xüsusiyyətlərindən bəhs edir. Orada hətta Peyğəmbərin arxada olanları görməsi ilə bağlı fikirlər gündəmə gətirilir. Yəni, belə bir Peyğəmbər bizi hara aparır? Yəni, ona görə, baxın, başqa bir Peyğəmbər təsəvvürü də var. Peyğəmbəri bu cürə şişirtməklə, qabartmaqla biz eyni zamanda xristianlıqdakı anlayışı Allah qorusun gəlib çıxara bilərik. Niyə xristianlıqda bilirsiniz necə, Dacı xanım? Xristianlıq İsa aleyhissalamı bilirsiniz ki, o qədər elə bir səviyyəyə gətirdilər ki, axırda bu günlərim İsa aleyhissalam İsa peyğəmbər kimi deyil, ata, oğul, müqəddəs ruh olaraq, üç tanrı olaraq qəbul edilir. Üç bərabərdir, bir, bir bərabərdir, üç olaraq tanrı qəbul edilir. Oğul atanın, güyə, Allahın, əstəğfurullah, yeryüzündən göndərdiyi oğlu Allah olaraq qəbul edilir. Yəni, peyğəmbərləri əgər şişirtməklə, qabartmaqla bu həddə çatdırırıq. Yəni, bu insana hara aparır. Bu demək ki, artıq siz İsa aleyhissalamdan nümunə götürə bilməzsiniz. Siz Musa aleyhissalamdan nümunə götürə bilmirsiniz. Siz Nuh peyğəmbərdən nümunə götürə bilmirsiniz. Siz Muhammed sallallahu aleyhi və səlləmdən nümunə götürə bilmirsiniz. Bu, ona gətirib çıxarır. Yəni, bizdə bir məsələ var, deyək ki, o peyğəmbər idi. Yəni, biz o peyğəmbər də olsa, o bir insan idi eyni zamanda. Yəni, mənim belə bir mövzuda bir verişdə olmuşdu. Hətta bu yerini kəsmişdilər ki, sanki mən peyğəmbəri təhqir eləmişəm, belə bir ifadəni fərqli şəkildə işlətmişəm ki, o peyğəmbər deyildi, əstəğfurullah. Yəni, bir insan əgər hər hansısa bir peyğəmbərlərdən birini belə İnkar eləyərsə, o dindən çıxmış sayılır İslam dininə görə. Yəni, bir ilahiyyatçı, bir Quranı araşdıran, Peyğəmbərin həyatını araşdıran insan belə bir söz deyə bilərmi? Yəni, bu naqqaşla elə bilən ki, sözün ortasından çıxarıb bu cürə təqdim eləyirlər. Yəni, bu sadəcə olaraq bilirsiniz necədir? Artistlikdir, oyundur,
Yəni bu oyunlarda Allah şükür ki bizim xalqımız da, cəmaatımız da görür ki, doğru deyil. Amma indi gələk peyğəmbərlərin səhvi ilə bağlı məsələyə. Bəli, peyğəmbərlərin səhvi ilə bağlı. Hətta bu mənim özümə də çox irad tutuldu ki, sən peyğəmbərlərin səhv olduğunu deyirsən, sən peyğəmbərlərin günah edə biləcəyini deyirsən. Mən ancaq indi bu mövzuda istəyərdim ki, deyim ki, bu mənim sözüm deyil. Mən heç bir zaman özümdən nə isə bir ortalığa çıxarmıram. Mən Allahın sözünü sadəcə olaraq insanlara çatdırıram. Əgər həmin bunu mənə qarşı etiraz edənlərin Qurandan xəbəri yoxdursa, kimlərdənsə dinini öyrənirsə, bu onların problemidir artıq. Çünki mən əgər deyirəm ki, Adəm əleyhissalam səhv eləyibsə, onlar məsələn sübut istəyə bilərlər. Mən də Quran-ı Kərimdən gətirə bilərəm, düzdürmü? Səhvsiz peyğəmbər anlayışı peyğəmbərləri ucaltmaq mənasından gəlir. Məsələn biz peyğəmbər deyəndə bir şey deyəndə nə deyirik? O bir peyğəmbərdir. Mən amma adi bir insanam. Xeyr. O həm peyğəmbərdir, həm də adi bir insandır. Peyğəmbər eyni zamanda rəsul, elçi, insan olduğunu Allah Quran-ı Kərimdə bildirir. İndi mən onları qeyd eləyəcəyim. Sadəcə olaraq bunları deyən insan bunu fikirləşməlidir ki, bəli, peyğəmbər həyatının bütün sahəsi ilə, hər bir şey ilə nümunə olur. Mən də ona görə istəyərdim elə Quran-ı Kərimin özündən, məsələn, Taha surəsi, Quran-ı Kərimin 20-ci surəsidir. Baxın, Taha surəsinin, mən burada onları qeyd eləmişəm, demək Taha surəsinin 121-ci ayəsində, görün nə deyir? Və əsə Ədəmu Rəbbəhu fəqəvə. Deyir, Adəm Rəbbinə üsyan etdi və səhv yol tutdu. Baxın, Adəm üsyan etdi deyir. Allah deyir bunu. Bu Elşad Mirinin sözü deyil. Yəni, Adəm üsyan etdisə, İblis də üsyan etdi. Adəmi üsyanından sonra adam eləyən tövbəsi oldu, İblisi üsyandan sonra şeytan eləyən isə təkəbbürlüyü oldu. Hud surəsinin 46-cı ayəsində. Bismillahirrahmanirrahim. Deyir ki, qalə, ya Nuhu, innəhu ləysə min əhlik. Burada deyir ki, qalə, ya Nuhu, innəhu ləysə min əhlik. O bağışlanmağını istəyəndə Allah ona deyir ki, ey Nuh, innəhu, şübhəsiz ki, o, ləysə min əhlik, o sənin əhlindən deyil, əhli beytindən deyil artıq. Sonra nə deyir? İnnəhu əməlu qayru salih. Deyir, bu əməl, elədiyi əməl, məsələn də, bu iş doğru iş deyil. Yəni, doğru bir şeydir. Fələ, təsəlni mə ləysə ləkə bihi ilm. Bilmədiyim bir şeyi məndən istəmə. İnni əvuzəkə ən takunə minəl cahilin. Mən sənin deyir, cahillərdən olmamağını tövsiyə edirəm. Təsəvvür edin, Nuh kimi bir peyğəmbərə Allahın dediyi söz. Yəni, cahillərdən olmamağını tövsiyə edirəm. Sonra nə deyir? Nuh deyir, qalə, dedi, Rabbi, ey Rabbim, inni əvuzə bikə ən əsələkə mə ləysə lihi bihi ilm. Deyir, bilmədiyim bir məsələdə mən deyir, sənə sığınıram. Və illə təxfirli və tərhəmni əkun minəl xasirin. Deyir, əgər sən mənə bağışlamazsan və mərhəmət etməzsən, mən ziyana məruz qalanlardan olaram. Baxın, Nuh əleyhissalamın da bu məsələdə səhv etdiyini Allah yenə Hud surəsinin 46-cı, 47-ci ayəsində bildirir. Quran-ı Kərimin ilk indirilən qissəsi olan Yunus qissəsi var. Yunus qissəsi Məkkə dövründə Peyğəmbərimizə indirilir. Yəni, ən çətin dövrdə Peyğəmbərimizə çox zülümlər verilir. Yəni, o da qeyd edilmək istəyir ki, sən də Yunus kimi ona müəyyənləşdirilən yerdən qaçıb getmə. Yəni, Yunus həqiqətən özü Allahın onun üçün müəyyənləşdirdiyi yerdə qalmır, sonra artıq bezir, əsəbləşir və oranı Allaha demə, Allahdan icazəsiz, Allahın əmri olmadan tərk eləyir, hicrət eləyir. Bəs maraqlıdır, bəs bu ayələrdən xəbərləri yoxdurmu digər ilahiyyatçıların? Ya, valla bilirsin necədir. Ola bilsin Quran oxuyurlar. Məsələn, deyək ki, açırıq Quranı, oxuyuruq. Vəlləti əhsənət farcəhə və belə davam edir, düzdürmü? Yəni, bunu savab qazanmaq üçün ola bilsin oxuyuruq. Yəni, biz bunu açıb tərcüməsini oxumaq, sonra məsələn, indi qeyd eləyəcəm, burada zəm sözü, günah sözü Peyğəmbərimiz haqqında işlədilir. Niyə bu sözün işlədilməsini başqa ayələrlə müqayisə eləyib tapmaq ən gözəlidir. Yəni, ilahiyyatçı olmaq sadəcə olaraq deyək ki, bakalavrda hardasa 4 il, 5 il oxuyub, qutarıb, həmən artıq ilahiyyatçıyam, gəlmişəm, nə biləm, nə eləmək deyil. Mən ona görə deyirəm ki, bu günlərim ilahiyyat fakültələrində müəyyən dərslər həqiqətən dəyişməlidir. Çünki bu günlərim bizə o, necə deyim, ingilisində bir söz var, copy-paste. Əvvəlkilərin olduğunu kopyalayıb, sonra yapışdırmaq anlayışı olmamalıdır. Biz insanlara, bilirsiniz necə, araşdırmağa sövq eləməlidir.